Ay İlham Əliyev, bəs də bir səsimizə səs ver də. Sənə hər dəfə İsveçrədə 200 dənə zapravka var və bu zapravkaların içərisindən siqnal verirəm, xeyri yoxdur. Adnan Əhmədzadə, Rövnəq Abdullayev, Elşad Nəsirov, Anar Əlizadə talan eləyirlər. Bu sokarlar Azərbaycanındır. Bir mağara adamı Rövnəq Abdullayevin, hansı ki 2020-yə 2020 deyir, onun deyil. Bu Adnanın deyil, Anar Əlizadənin deyil, bu Elşad Nəsirovun deyil. Azərbaycan xalqının sərvətidir, ay İlham Əliyev. Bu sokarlar Azərbaycan xalqına məxsusdur. 200-dən çox sokar var, yoruldum çəkib göstərib siqnal verməkdən. Ay İlham Əliyev, oyan! Oyan İlham Əliyev! Sokarın içərisindən mən Elşad Məmmədov hər həftə sənə siqnal verəcəm. Bəlkə sənin qulaqların kardır. Bəlkə YouTube kanallarında, TikToklarda, Facebooklarda rastlıva çıxdı. Ay İlham Əliyev, oyan! Ay İlham!